Doğru xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən yanvar ayının 17-sinə gözlənilən hava məlumatını təqdim edir. Beləliklə, sabah Bakıda və Abşeron yarımadasında, eləcə də Naxçıvanda havanın çiskinli olacağı, cənub-şərq küləyinin əsəcəyi gözlənilir. Gecə və səhər duman olacaq. Atmosfer təzyiqi 771 mm civə sütunu təşkil edəcək. Havanın temperaturu gecə 3-5, gündüz 6-8 dərəcə isti gözlənilir. Əksər rayonlarda hava yağmursuz keçəcək. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Dağlarda 7-9 dərəcə şaxta ehtimalı var. Dağlıq rayonlarda bəzi yollar buz bağlayacaq. İstənilən hava şəraitində hər birinizə gözəl ovqat arzu edirik.